Salam hər kəsə. Bu videoda sizə uğur kurslarının təşkil etdiyi buraxılış sınav imtihanından olan ingilis testlerini izah edəcəm. Gəlin 56-cı testimizə baxaq. Choose the correct exclamatory sentences. Düzgün nida cümləsini seçin. Baxırıq ki, birinci tərəfdə, birinci variantımızda daha doğrusu. What an interesting article it is. Cümlənin xəbəri nədir? Is-dir. Cümlənin xəbəri is olduğuna görə mübtədamız it-dir. Və bunu ayırırıq, mübtədanı ayırırıq. Və baxırıq ki, what-la başladığına görə mübtədaya qədər mütləq şəkildə isim gəlməlidir. Və ismimiz də gəlib article. Article da sayıla bilən tək isimdir. An article da yerindədir. Demək, bir doğrudur. İkiyə baxırıq, yenə is xəbər, the article mübtəda, mübtədaya qədər ha ilə başlayıbsa təkcə sifət işlənməlidir, bəli, iki də doğrudur. Doğru cavabımız 1-2-dir. 3 niyə səhvdir? Is it olmaz, is it olmaz. 4 niyə səhvdir? Əgər is xəbərdirsə, article mübtədadsa, ha ilə başlayan nida cümlələrin mübtədasında mütləq şəkildə the article olmalıdır. Ona görə 4 səhvdir. 3 də bilirik ki, mübtədə xəbər gəlir, xəbər mübtəda yox. Cavab olacaq B variantı. Daha sonra 57-ci testə baxırıq. She needs advice baxırıq sayılmayan isimdə. Sayılmayan isimsə advice cəlmənə bilməz. Sayılmayan isimsə an artikli qəbul etməz. Sayılmayan isimsə many ilə several ilə işlənməz. Çünki bilirik ki, many ilə several-dan sonra cəm isim gəlir. Ona görə 57-də doğru cavabımız olacaq D variantı. 58-ci testə baxırıq. Asked baxırıq ki, demək, cümlə tamamlamadır. Ask-la zət işlənməz C-ni çıxırıq və fikir verməliyik cümlənin sırasına. A ilə B-də had keçib qabağa yanlışdır. Had I olmalıydı. D-də də həmçinin had I olmadı. Yəni, sual formasında olmamalıdır. Ona görə doğru cavabımız olacaq Y variantı. 59-cu testə baxırıq. 59-cu testdə demək, düzgün pronouns seçməliyik, əvəzliyik. Əmr cümləsi də translated əmr cümləsi olduğuna görə ya yourself ya da yourselves verməliyi qayıdış əvəzliklərinə. Hardan bilir əmr cümləsi? Çünki fail ilə başlayıb. Daha sonra 60-cı testə baxırıq. Düzgün zaman formasını seçin deyir. A, səhvdir, watch keçmiş, hazindir ki. Daha sonra saxlayaq burada. D, səhvdir, had keçmiş, will gələcək. Qaldı burada nə? B, C, Y. Y də səhvdir. Çünki V-nin sağ tərəfi, V olan hissə will shall ola bilməz. V olan hissə bitmiş zaman ola bilməz. Ona görə doğru cavabımız olacaq B variantı. Daha sonra 61-ci testə baxırıq. Düzgün sual cümləsini istəyir bizdən. Bir doğrudur, çünki who ilə what cümlənin mübtədası olduğuna görə birbaşa xəbər gələ bilər özündən sonra. Bir doğrudur. İki də doğrudur, sual sözü, köməkçi fel, mübtəda, xəbər yerində. Üç səhvdir, do, does, did ilə əsas fel yan-yana işlənməz. Dörd səhvdir, did vermiş isə sent yox, send olmalıdır, yəni əvvəlki versiyasına qayıtmalıdır. Ona görə doğru cavabımız olacaq 1-2. 62-ci testə baxırıq, cümləni çevirməliyik biz nəyə? Demək, məçhul növə çevirməliyik 62-də. Tamamlığımız the questions-dır. The questions əvvələ gətirdik. Baxırıq ki, will var, demək, will işlənməlidir. Onu da məçhul növündə mütləq şəkildə to be olmalıdır. Ona görə, demək, çıxırıq. B, D, Y, getdi, qaldı, A, C. Və burada fikir veririk ki, nə yazılır? The questions will be answer yox, answered olmalıydı. Yəni, üçüncü formada. Ona görə doğru cavabımız olacaq 62-də A variantı. 63-cü testə baxaq. Sifətin dərəcələridir. Verini görürük. Veririk ki, veridən sonra adi dərəcə gəlir. Ona görə A-nı, Y-ni, C-ni çıxırıq, qalır B və D. İkinci tərəfdə isə zən olduğuna görə müqayisə dərəcəsi verəcəyi doğru cavabımız olacaq B variantı. Müqayisə dərəcəsi də bilirik ki, təkəcəllər və sonu Y ilə, yəni Y ilə bitənlərə er artırırıq. Çox hecalılarda isə hecasının sayı birdən çoxdursa mor ilə düzəlir. 64-də doğru söz önüdür. Söz önünü seçməliyik. Burada nəyə fikir veririk?
Arrived'dan sonra ya in gəlir, ya at gəlir. Yəni biz qalmalıyıq burada C və D arasında. Amma şəhər, kənd, ölkə, qəsəbə varsa, daha iri ərazilər varsa, təbii ki in verəcəyik. At, at ancaq məsələn arrive at the office, arrive at school. Bu tip kiçik ərazilərdə veririk. Conjunction-ı seçməliyik. Put on your warm clothes. It will be snow. Demək neyəcək? B ilə Y zaten ikisi eynidir. Ona görə çıxırıq və fikir verin. Boşluqdan sonra cümlə gəlir. Boşluqdan sonra cümlə gəldiyinə görə, boşluqdan sonra cümlə gəldiyinə görə biz burada artıq in spite of və because of-u verməliyik. Baxın, söz önüsü var, of var. Of varsa artıq cümlə verə bilmərik, ancaq söz və söz birləşməsi verərik. Ona görə A verəcək, because. İndi tərcüməyə baxaq, isti paltarını giyin, çünki qar olacaq, qar yağacaq. 66-cı testə baxırıq. Feilin düzgün formasını seçirik. Yəni nədir? Mürəkkəb tamamlıqdır, tamamlığımızdır. To stop da məsdərimizdir. Demək, məsdərimiz to qəbul edibsə, so olmaz, heard olmaz. Doğru cavab O da 1, 3, 5. Yəni O da tell advice. Demək, to-lu məsdər qəbul edir. Y variantı doğrudur. 67-ci testə baxaq. Düzgün cümləni istəyir bizdən. Baxaq, cümlənin tamamlığına baxaq, daha doğrusu mübtədasına baxaq. The teacher, xəbərimiz. Baxın, learn-ü versək, 4-dən sonra 2-ni versək, onda yanlış olar. Çünki niyə? Teacher təkdə dax, onda learn yox, learns olmalıdır. Demək, 4-lə 2 yan-yana olmaz. D-ni çıxarıq. 4-lə 2 yan-yana olmaz, 2-lə 4 də yan-yana olmaz. Learn the teacher də deyə bilməliyik. Y-ni də çıxarıq. Daha sonra qaldı burada A, B, D. 4 ilə başlamalıyıq. 4, xəbərimiz də made-dir. Daha sonra burada da mürəkkəb tamamlıq var. Tamamlığımızı verəcəyik. Zəm, yəni 4, 1, 5. Daha sonra make-də, made-də nə işlər? To-su, zingsiz fail. 2, 4, 5, 1, 2, 3 olacaq. Doğru cavabımız olacaq A variantı. Müəllim onları yeni sözləri öyrənməyə vadar etdi. 68-ci testə baxırıq. Altından xətt çəkilmiş sözün antonimini istəyir. Expensive-in antonimi təbii ki olacaq cheap, ucuz. Expensive bahadır, cheap ucuzdur. High price sinonimdir. Yüksək dəyərli, yəni qiymətli. Dear də həm əziz mənası var, həm də bahalı mənası var. Low aşağı deməkdir, poor də zəif, kasıb deməkdir. 69-cu testə baxırıq. To-do, to-dan sonra few, a lot of, a lot, ümumiyyətlə article gəlməz. Shows cəmdə də ona görə many veririk. B variantı, C variantı doğru cavabdır. Daha sonra 70-ci testimizə baxırıq. Düzgün modal feili seçməliyik. Haven't deyə bir şey yoxdur. Boşdan sonra to gəlməyib, otun da to-su yoxdur. Səhvdir. 2, 3, 5 doğru cavabımız olacaq. 1, 4 çıxırıq. Elə 2, 3, 5 qalır. Daha sonra 71-ci testə baxırıq. Artikldir. Mostdan sonra sifət gəlibsə Z verəcək. Ona görə doğru cavabımız olacaq. Aha, ikinci tərəfdə var. She got only good marks. O keçən C-dən ancaq yaxşı qiymət aldı. Ona görə sonuncu term, yəni sonuncu yarım illikdən yaxşı qiymət aldı. Z, Z 71-də doğru cavab olacaq. Last-dan sonra zaman bildirən sözlər week-di, year-di, month-di bunlar gələrsə heç bir söz önü işlənməz. Belə, indi isə gəlin mətnimizə baxaq. Demək, mətn nə haqqındadır? Baxırıq görək, 72-ci testdə passage is mainly about. İlk cümləni oxuyuruq. Andre Carnegie was a Scottish born American industrialist and philanthropist. Demək, söhbət bildi ki, bir nəfər haqqındadır. İlk cümləmiz həmişə bizə demək, ipucu verir. Burada da ikinci abzasa da onun adı çəkilib. Üçüncü abzasa da onunla danışılıb. Çünki his deyir, his deyir. Yəni, onu əvəz edib he deyir. Demək, söhbət kimlə getdi? Andre Carnegie-dən getdi. Bir nəfər haqqındadır. Məsələn, yazıb ki, adı the immigration to the USA, Amerikaya immigrasiya. Baxıram, heç üçüncü abzasda Amerikanın adı çəkilməyib. Daha sonra Y variantına baxırıq. Charitable Foundation of Andre Carnegie-nin, demək, xeyriyyə fondu. Baxaq görə, üç abzasının üçündə də xeyriyyə fondundan danışılıbmı? Yenə, üçüncü abzasda heç xeyriyyə fondundan
danışılmayıb. Ona görə yeni də çıxdıq. Deyir nə deyir? The appearance of free libraries, pulsuz kitabxanaların görünüşü. Baxaq görə kitabxanalar haqqında yalnız 3-cü abzasa danışılıb, digər abzaslarda danışılmayıb. C-də Andrew's success in oil industry. Andrew'nin neft sənayesində demək uğuru. Baxaq görə 3-cü abzasda var. Oil yoxdursa demək o haqda deyil. Bir abzasda yoxdur, heç bir haqqında olmaz. B variantı. One of the wealthiest men in the world. Dünyanın ən zəngin insanlardan biri. Yəni sənayeçisi və yaxud da filantropisti. Söhbət Andrew'dan gedir. 72-də B-yə doğrudur. 73-də baxaq. Choose the correct variant according to the passage. Mətnə əsasən doğru variantı seçməliyik. Only-ni gördük, demək səhvdir. A səhvdir. B-də most of his investment failed. Onun demək yatırımlarının çoxu uğursuzluqla sonlanıb. Baxaq görək onun yatırımları haqqında məlumat harda verilib. Baxırıq ikinci abzasının ikinci cümləsi. Many of his investment were successful. Burada isə deyir failed. Demək ki, B yanlışdır. C-də he read a lot of books in the library in his childhood. Uşaqlığında deyir kitabxanada o çoxlu kitablar oxuyurdu. Baxaq görək. Some memories from his childhood so strong. He often remembers that he wasn't allowed to enter library because it was for members only. Demək buna icazə verilmiş. His biggest dream was to build free park. İcazə verilmiş də girib orada oxusan. Ancaq üzvlər üçündür. Ona görə demək C-də səhvdə çoxlu kitab oxumayıb. D-də when he was 14 years old he had already founded a cotton factory. 14 yaşı olanda artıq o neyniyib? Zavod açıb özünə. Baxaq görək pambıq zavodu. Found a job in a cotton factory. 14 yaşında pambıq zavodunda iş tapıb. Yəni özü o zavodu yaratmayıb. Ona görə D səhvdir. Y doğrudur. Andrew Carnegie was a successful American investor. Bəli, uğurlu Amerikan yatırımcı olub. Y variantı doğru cavabdır. 74-də baxaq. Andrew was also known for his generosity. Bu doğrudur. Həmçinin xeyirxahlığına görə tanınıb. Çünki həm də filantropist olub. Filantropist nə deməkdir? Yəni, xeyriyyə işlərlə məşğul olan insanlara deyirlər filantropist, yəni insanlara kömək edən. Məsələn, burada körpülər tikdirib. Daha sonra dedik ki, qeyd olundu ki, ilk belə deyək, kitabxanalar yaradıb, burada qeyd olunub. Ona görə bir doğrudur. 2-də he had already gained success before he went to the USA. O Amerikaya köçməmişdən əvvəl artıq uğur qazanmağa başlamışdı. Baxaq, his story of success began when he əksinə, ora köçəndən sonra başlayıb, o köçməmişdən əvvəl yox. Ona görə 2 yanlışdır, 1 doğrudur, ya 1 üçdür, ya 1 dörddür. 3-ə baxaq, he realized his idea by establishing free public libraries. O demək, ictimai kitabxana inşası ideyasını həyata keçirdi. Baxaq görə, bəli, his biggest opportunity, so he started to build free libraries, bəli. Doğrudur. Deməli, doğru cavabımız olacaq 1, 3, C variantı. 4-də baxaq. There are less than 2,500 libraries after ölümündən sonra 2500-dən az kitabxana, əksinə more, çox kitabxana inşa edilib. Demək, cavab oldu C. 75-ci testdə baxırıq. 75-ci testdə what made Andrew move to the USA? Amerikaya nə səbəb oldu ki, Amerikaya köçdü? Baxaq görə Amerikaya nə səbəbdən köçüb. He wanted to earn money for his family. Baxaq. He could occupy a place in the high society without anyone's due to his individual ability and made a fortune in the oil industry. He had to work to meet needs of his family. Bəli, burada məsələn yazılıb ki, Y variantında o filantropist olması xeyriyyəçi. Xeyri o haqda yoxdur. Yəni ona görə köçməyib. Yeni çıxdı. D-də şirkətdə yaratmaq istəyirdi. Xeyr, onun üçün də getməyib. Zəngin insanlarla əlaqə yaratmaq istəyirdi. C-də səhvdir. B-də kitabxana açmaq. Kitabxananı artıq zəngin olandan sonra açıb. B səhvdir. Ona görə doğru cavabımız olacaq A variantı. Artıq ailəsi üçün, ailəsinə pul qazanmaq üçün oraya getmişdir. Daha sonra 76-cı testdə baxırıq, cümləmin tamamlamalıyıq. As a successful investor, Andrew və iki sözü dəyişməliyik. Baxaq görə, successful investor sözü harda keçib?
Demek successful, yani uğurlu yatırımcı kimi Andrew neyini yazılıb ki, "Many of his investment were successful and he also made a lot of business connection with important and powerful men." Yaza bilərik ki, Andrew could və yaxud da made a lot of businessman connections-in yerinə yaza bilərik ki, made a lot of relationships with important'ın yerine, mesela vacip sözün yerine başka ne yazabiliriz? Demeye yazabiliriz. Necessary and powerful'ın da yerine strong yazabiliriz. Strong. İki sözümüzü dəyişsək ilə important ilə powerful dəyişsək bizə tam bal verəcək. 77-ni sonda yazacaq. 78-də which word from paragraph 1 best fits to the following definition? Talent or skill in particular area. Xüsusi bir sahədə bacarığı və yaxud da ki talent olmaq. Bu təbii ki nədir? Ability deməkdir. Ability-nin özü də nə deməkdir? Bacarıq deməkdir. Ability ilə skill sinonimdir. Yet burada görürük. Birinci abzasda var. 79-da permit sözün üçüncü abzasda sinonimi. Permit-in sinonimi nə ola bilər? Ya let ola bilər, ya da allowed ola bilər. Üçüncü abzasda allowed-dur. Doğru cavabımız. İndi gəlin baxaq essemizə. Write an answer to the question by expressing your opinion according to the passage. Write at least 3 sentences. Ən az 3 cümlə yazmalıyıq. What should a person do to be successful? Demək, insan uğurlu olması üçün sizcə nə etməlidir? Demək, nə etməlidir? Gəlin yazaq. Başlayaq yazmağa. Not yaradaq burada, kiçik bir yerdə. Aha, yazaq. Yenə I think ilə başlayırıq. I think, məncə, hər insan uğurlu olması üçün çox çalışmalıdır. Hər bir insan. Every person, məsləhət verir, should work çox hard, yəni. To become successful. Şanslı olması üçün. Successful. Aha. Sonra. Besides. Bundan əlavə. Əgər insanlar. If you are. Əgər sən. Şanslı olmaq istəyirsən sən və uğurlu olmaq, if you become successful olmaq istəyirsən sən, you, bu səfər should verməyək, ought to verək. Baxın, mürəkkəb cümlə istifadə edirəm. You ought to, sən həmçinin nə olmalısan, səbirli olmalısan, you ought to be patient to, səbirli olmalısan. İki cümləmizi yazdım, ikisi də mürəkkəbdir. Birləşdirici sözlərdən də istifadə etdik. Daha sonra yaza bilərik ki bundan əlavə more over education təhsilin də uğurlu olmaqda böyük bir rolu var. Education has an important role. Important role in nədə? Uğurlu olmaqda in being successful. Üç cümləmizi yazdıq. Üçündə də mürəkkəbdir və birləşdirici sözlərdən də istifadə etdik. Yəni, rahat bu bizə 6 bal verəcək. Bu da oldu bizim inşamız. İndi isə gəlin dinləməyə baxaq. Dinləməyə qulaq asacaq, ondan sonra dinləmədə tapşırıqlarını sizinlə işləyəcək. Gəlin dinləməyə qulaq asaq. Date palm is a wonderful tree. People eat dates. They feed them to their animals. They use the leaves and the wood to build houses.
They use the wood to build boats. They make baskets from the leaves. They burn the other parts of the tree to cook their food. The date palm came from the Middle East. 7,000 years ago, people in Syria and Egypt ate dates. They made pictures of date palms on their stone buildings. Today, date palms grow in the Middle East, parts of Asia and Africa, southern Europe, and other warm parts of the world. There are more than 2,700 kinds of palm trees. Most of them cannot grow in the Middle East because it is too dry. The date palm grows there very well. Hundreds of years ago, people in southern Europe and some Arab countries made pictures of palm trees and palm flowers on some of their buildings. Today, we can see these pictures in art museums. People think that the palm tree is beautiful. People thought the same thing a long time ago. Aha, dinlemeye kulak astık ve bildik ki söhbət bir bitkidən gedir. Ona görə təklər götürəcək, D variantı olacaq. Məsələn, A'da sings deyir, cəmdədir. B'de deyir, middle, orta şərqdəki həyatdan xeyir, səhvdir. C'de Suriya ve Misirdə yaşayan insanlardan, bu da səhvdir. Yedi pictures deyir. Bunların adları bir dəfə çəkilir. Böyle söhbət date palmdan gedir. Yəni, bir dənədən söhbət gedir. 81-də doğru cavabımız olacaq. A variantı deyir, niyə görə demək, orta şərqdə bu ağacların çoxu yetişdirilə bilmir? Çünki çox qurudur. 82-də hansı doğrudur? Bir səhvdir, Avropadan yox, orta şərqdən gəlib, biri çıxırıq. Zaten qalır 2, 4 və yaxud da ki 3, 4. 3 də səhvdir, burada less than yox, more than dedi, çox dedi. Ona görə 82-də olacaq C variantı. 83-də demək 7000 il əvvəl nə baş verir? 7000 il əvvəl daha doğrusu harda yeyiblər insanlar? In Syria, Suriyada və Misirdə. In Egypt olacaq doğru cavabımız. Daha sonra 84-də in art museums deyə bilərik. We can see the pictures. Şəkillərini görə bilərik muzeylərdə. Date palms-ın. 85-də de parts-ı burada xarakterizə edən söz olacaq. Warm, as a warm, parts of the world, dünyanın digər isti hissələrinə. Bu qədər əzizlərim. Kanala abunə olmağı unutmayın. Bəyənməyi, şərh yazmağı unutmayın. Ayın 10-una qədər çalışacağım ki, sizlərlə çoxlu sınaqlar paylaşım və bildirişləri aktiv edin ki, videolardan xəbərdar olasınız. Hələlik!